İrəvanda kütləni maddi maraq qarşılığında Arxiyepiskop Baqrat Qalstanyanın rəhbəri olduğu vətən uğrunda tavuş hərəkatının mitinglərinə cəlb etməkdə şübhəli bilinən 11 nəfər saxlanılıb. Yerli medianın xəbərinə görə bu barədə Ermənistanın İstintaq Komitəsi məlumat yayıb. Bildirilib ki, bu məqsədlə yaradılan sosial şəbəkə hesablarında ayrı-ayrı şəxsləri kütləvi etiraz aksiyalarında iştiraka təhrik etmək və bunun qarşılığında onlara müxtəlif məbləğdə vəsaitin verilməsi məsələləri müzakirə edilib. Məlumatda həmçinin sözü gedən paylaşımların mayın 25-dən iyunun 6-sına dək mütəmadi olaraq edildiyi, eləcə də bu məsələnin həm telefon danışıqları, həm də Daşnak Sütyun partiyasının ofisindəki toplantılarda gündəmə gətirildiyi bildirilib. Eyni zamanda istintaqla müəyyən edilib ki, həmin tarixlərdə haqqında bəhs olunan partiyanın yerli təşkilatlarının rəhbərləri arasında insanların mitinglərə gətirilməsinin təşkilinə dair müəyyən söhbətlər aparılıb.